hamımıza məlumdur ki, bu günləri 20 yanvar, qanlı yanvar hadisəsinin 29-cu il dönümünə toplaşmışıq. Elə bir hadisə ki, elə bir olay ki, o gecədə yaşlılar, ahıllar, körpələr, qocalar amansızcasına bir zülümlə qarşılaşdılar. Bizim mənəvi borcumuz kimi və bir mənəviyyat olaraq onu yaddan çıxarmamaq bizim övladlıq və ən nəhayətdə vətənə olan vətəndaşlıq borcumuzdur. Allah-u Teala o gecədə dünyasını dəyişən şəhidlərimizi rəhmət eləsin. Onların sahiblərinə, valideynlərinə, övladlarına Allahdan səbir diləyək və yaddan çıxarmayaq ki, gedəcək. Buna layiq bizim vətənimiz, ordumuz və Allahumma salli ala Muhammedin wa ali Muhammad.
Ha, yaxşı.